Ay Gül xanım, ay Gül xanım. Gül xanımı tanıdınız? Gülüm, Gül. Vay, Gül xanımın dırnaqları qoyulmuş. Bravo. Kim eləmişdi ona? Təşəkkür eləyim. Bu dəfə gözəl eləyiblər. Ticaret mərkəzində Ayda xanım. Ayda xanım. Təşəkkür edirəm. Gül xanım ki belə bəziyirsiz, düzüyürsüz. Gül xanım, bugün sənə gəl bura. Deyirəm bu qutudan bəlkə Gül xanım üçün də bir şey çıxacaqdı. Eşitdin də qutuda nələ var? Yox, ay, doğru. Ay xoş gəldim xanım. Bu boyda biz burada xəyal elədik. İndi brilliantı götürüb gedər. Ay, evet. Eşitdin də nədir? Nə istəyir? Sən də bax bu qutulardan birini necə biraz hündürdən danış? Qızıl olacaqdım, amma mənim heç nə qızılım, heç nəyim yoxdur. İstəyirəm ki, mən də bu bayram günündə nəsə bir hədiyə qazanım. Eşitdin nə dedi? Dedi, onların hamısının qızılı brilliantı var, amma mənim heç nəyim yoxdur. İstəyirəm ki, mənim də olsun. Kim? Əgər qazansam. Necə? Əgər qismət olsa mənə, inşallah. Qismət olar yəni. Həqiqətən yoxdur üzüyün? Yoxdur, heç nəyim yoxdur, valla yoxdur. Gəl bura. Siz Allah, deyir ki, ay baləli. Amma bir dənə xayiş edin, bu bayram günündə mənə nəsə belə qəlbi qırıq sözlər deməsinlər, xayiş edirəm. Çünki yeni ildə. Deyir, yeni ildə kimsə mənə nə desə baləli deyəcəkdir, mənlik deyil. Otur, otur burada. Hə, nə dedin, heç kəs söz deməsin də sənə. Çünki yeni ildir, yeni ildir. Bayram günündə, yəni, qəlbə qırıq sözlər lazım deyil. Yəni, məni kimsə tənqid eləməsin, yeni il bayramıdır, qəlbimə dəyməsin. Bizə bu dostlarlar fikirləşir ki, əzizim, heç kimsə, sən biraz səndən çəkinirik ki, sən bizə nəzər deyəməsin. Ömrüm günüm, yox, sən bizlə işin olmaq, biz səni əksinə, bizlə bir masada oturmağın çox xoş olur, hamı səni çox istəyir. Yəni, sənin bizlə işin olmasın, bizim heç vaxt səni Allaha and olsun, heç hədə ürəyimizdən keçməz. Yəni ki, sənə nəsə bir hörmətsizlik olsun. Yəni, o bizim tərbiyə deyil. O verilişdə ola bilər, əzizim, biz bu günləri qonağıq. Canı, verilişdə qonağıq, əyləşmişik hamımız. Aynur xanım, yəni deyirsən ki, Gül xanım, mənlə işin olmadı. Ümumiyyətlə, biz də işin olmadı. Heç kəsən işin yoxdur. Yox, canı.